Bismillahirrahmanirrahim. Elhamdülillah vahda ve salatu ve selamu ala mella nebiye ba'da amma ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Biz demeli Navakıd-ül İslam Risalesi'ni okuyoruz. Orada Şeyh Rahimahullah İslam'dan çıkardan 10 tane meseleyi getirip. Ve düzdür biz dediği ki 10 mesele değil fakat. Çoktu. Sadece Şeyh Rahimahullah öz vaxtında əsas nə idi, onları önə çəkib. Önə çəkib. Həmçinin hamısını yazsa, biraz ağır olur, hamısı oxumur. Məsələn, kitab böyük olanda hamı oxumur. Şeyh də rahimahullah müxtəsərdir bəzi kitabları, risaləsi. Məsələn, onlardan biri Navakıd-ül İslam. 10 dənə məsələdir. Və birinci məsələ şirk idi, ikinci məsələ vasitə qoşmaq, şəri qaydalara uyğun olmayan, duada, şəfaətdə, təvəkküldə. İndi Şeyh Rahimullah üçüncü məsələ gətirir, o da buyurur ki, kafiri kafir görməyən və ya onların küfründə şəkkiliyən, və ya onları düzgün sayan, yəni dini, nəqidəsin, kafir olur. Yəni, üçüncü məsələ dindən çıxardan, müsəlmanı dindən çıxardan məsələlərdən də biri kafirləri kafir kimi görməmək. Yəni, təkfir eləmək. Təkfir ümumiyyətlə nədir təkfir? Yəni, kafir görmək. Kafir yəni müsəlman deyil. Müsəlman yəni Allaha təslim olan sayılmır. Müsəlman təslim olan, Allaha təslim olan quldur. Onları niyə üçün kafir deyilib? Çünki onların təslimi, təslim olmağı düzgün deyil. Onları təkfir eləyən Allahdır. Allah Quran-ı Kerimdə neçə yerdə deyir ki, onlar kafirdir. Əhli kitabdan söhbət gedir. Bütpərəstlərdə heç müzakirə yeri deyil. Həmçinin hədislərdə də Peyğəmbər sallallahu aleyhi ve sellem onların kafir olması barədə deyib. Yəni kafir, yəni qeyri-müsəlman. Onlar Allah və Rasuluna tabi olanlardan sayılmırlar. Baxmayaraq kafirlərin arasında fərq var. Əhli kitaba İslam başqa cür yanaşır. O birisi kafirlərdən. Məsələn, icazə verib onların kəsdiyi əti yemək, halal heyvanların. İcazə verib onlardan qız almaq. Qız vermək olmaz onlara. Amma icazə verib almaq. Yəni, bütpərəstdən heç olmaz. Və bu əqidə mühümdir. Çünki lə ilə həlləllah mənası nədir? Allahdan başqa ibadətə layiq, haq, məbud yoxdur. Lə ilə yoxdur məbud, ilah. Yəni, Allahdan qeyrisinə ibadət olunan tağut sayılır. Tağut sayılır. Tağut, yəni Allahdan qeyrisinə ibadət olan, yəni həddə aşanlar. Və hər bir müsəlman əqidəsində bu olmalıdır ki, Allahdan başqa ibadətə heç kəsi görməməlidir. Deməli, haqq ibadətə layiq Allahdır. Və həmçinin kimlər ki, Allahdan qeyrisinə ibadət olunur, onları da səhih saymaq olmaz, düzgün saymaq olmaz. O müamilə, münasibət o başqa. Müamilə, münasibət o başqa. Amma biz onları kafir görməliyik, biz onların dinini düz saymamalıyıq. Biz onları müsəlmanlardan üstün görməməliyik. Biz onların etiqadına buğz eləməliyik, qəbul eləməməliyik və sevməməliyik onların əqidəsini və s. Amma münasibət qurmaq olar, o heç. O münasibətə daxili yoxdur bu məsələnin. Və müəllif də burada buyurur, Əməlli mükəfirin müşrikin, kim müşrikləri kafir görməsə. Burada üç dənə, üç cür hal getirib şeyh, rahimahullah. Kafir görmür, yəni nə deyir? Deyir, müsəlmandır. Və ya onlar düzdür. Onların kafir görmürəm. Və ya nə müsəlman da deyirəm, onların nə kafir, mötəzillər də qəbul olunmur. Mötəzili də bu məsələdə qəbul olunmur.
او شك في كفرهم يا ikinci hal şekilidir. Belli ki deyir, belli ki bunlar da düzdüler. Olmaz, o da olmaz. Yani Müslüman şekte, Allah'a imanda, bütlerde, Allah'tan gayrisine ibadet olunanlarda şekte olmamalıdır. Kur'an'da şekte olmamalıdır. Lakin üçüncü hal nedir? Birinci, kafir görmüyor. İkinci hal şekilir. Kafir olmalarında. Üçüncü, Allah pis. Onların mezheplerinin, onların yollarının düz sayır. Allah pisdir. Hem tekfirden başka. Hem düz de sayır. Bu olmaz, olmaz. Müslüman bu mövkide, bu əqidede olmalıdır ki, kafirlerin dinin düz sayma olmaz. Onları sevmeyi olmaz. Yani dinlerin düz sayma olmaz. Ama sevmeyi olabilir. Mesela birinin valideyni olabilir. Başka dindedir. Ama ata kimi sevebilirsin, ana kimi. Veya mesela Allah Teala ehli kitabdan icazı verip bize evlenmeyi. Tabii ki kadınla kişi arası sevgi olar. Lan dini sevmemeyi. Aydındır. Lan dini sevmemeyi. Ve tabii ki burada çok şey daxil eləmək olar kardeşler. Çok şey daxil eləmək olar. Adı məsələn idmançıları və s. Özünüz görürsünüz ki, kafir idmançılar onları zikir edirlər hər yerde, hər yerde şəkillərini qoyurlar. Veya məsələn onların gerblərin, onlara xas olan şeyleri taxıllar üstündə gəzirlər, fəxr edirlər. Olmaz elə, olmaz. Müslüman eləməməlidir belə bir şey. Və ne için? Çünkü bu əqidədə olan bu üç halda Allah ve Resulunu yalancı sayır. Təkzib eləyir. Çünkü Allah ve Resulü onları kafir görüb. Kafir təhkir deyil. Sadece deyirik ki, onlar müsəlman deyirlər. Müsəlman odur ki, kim tək Allah'a ibadəti kabul eləyir, ondan qeyrisini ibadəti kabul etmir ve Muhammed sallallahu aleyhi ve sellem peyğəmbər kimi sonuncu kabul edir. Ondan önce gelen peygamberlerin hamısını kabul edir. Müslüman mıdır? Ve şeyh lakin birden görürsen avamdır. Lakin şeyh rahimallah kardeşler. Bu aydındır bu mesele. Lakin birden görürsen nasıl olur? Bundan önceki namakitler kimi. İslam'dan çıxardan meseleler ki mesela şirk. Var ümmetler. Veya tevessülde, tevekkülde məsələn, duada şirk eləyirlər, küfür eləyirlər. Və həmçinin bunda da belə insanlar ola bilər. Lakin biri avamdır, bilmir heç nə. Deyir ki, eşi, onlar da Allah'a ibadet edir. Avamdır, bilmir, xəbəri yoxdur eşindən. Eğer bu belə deyirsə, görsən ki, öz səviyyəsini göstərir. Avamdır. Yəni, dərhal birdən kim belə bir üç halda görsün, dərhal təkfir olunmur. Xavariclər babında azıblar bu məsələlərdən birində. Onlar məsələn oxuyur. وَمَنْ لَمْ يُكَفِرُ الْمُشْرِكِينَ وَشَكَ فِي كُفْرِهِمْ وَصَحَا عَقِيدَ مَذَابَهُمْ كَفَر Qutardı. Biri kimsə dedi, nə bağda biri desin ha. Getdi, kəfar, kafir. Özdə hərflər elə başa salıblar ki, qorxuzublar. Deyiblər ki, təkfir eləməsə özün kafir olacaqsan. Ona görə hərif tələsir. Görən kimi deyib, kafir, kafir. Ne çox qorxur ki, bir də təkfir eləməsə özü kafir olacaq. Ona görə bu şeyh bu məsələyə gətirəndə bu ayrım, bu məsələ aydındır. Lakin bunu tətbiq eləmək müəyyən bir şəxsə onun öz qaydası var. Ona görə şeyh bin Baz Rahimahullah burada onun sözlerinden xüsusən bu məsələ var edə buyurur ki وَمَنْ لَمْ يُكَفِرُ الْكَافِرِ فَهُوَ مِثْلُهُ اِذَا اُقِيمَتْ عَلَيْهُ الْحُجَّةِ Əgər ki kafiri kafir görməsə o da onun mislində sayılır lakin nə vaxt əgər hüccət ona çatsa ona hüccət çatsa çatdırılsa
ve bu yine lehu delil ve ona deliller beyan olunsa, ona deliller beyan olunsa, fe esarra israr elese ala adam tekfir kemen la yekfir el yahud ve nasara ve şeviyyin ve mahbim mimmen kafarahu mimmen kufruhu la yeltebis aleyhi men lehu adena basira ve ilm. Onda kafir olur adam. Lakin hüccetten sonra, beyan olunandan sonra deliller ve ısrar eləsə. Ki versen bu ehlüsün o zaman mövqeydi. Şeyh bin Baz, rahimallah. Yani bu məsələdə biz xavaricilərlə fərqlənirik. Xavaricilər dərhal təkfir eləyir. Onlarda ümumi, xüsusi hüccət çatmaq vesaire onlarda yoxdur belə şey. Onlar ümumiyyətlə deyirlər ki, onlardan başqa hamısı kafirdir. Həmçinin qardaşlar, şeyxin bu sözünü oxuyanda bilmək lazımdır. Bu məsələni də bilmək lazımdır ki, burada söhbət əsli kafirlərdən gedir. Əsli kafirlərdən. Yəni, cud, xaçpərəz, məcusilər, aydındır, onlardan gedir söhbət. O müsəlmanlardan yox ki, küfür eləyiblər, lakin dindən çıxmayıblar elə. Çünki xavaricilər bunu getirirlər, tətbiq eləyirlər müsəlmanlara, küfür eləyənə. Hələ hüccət çatmayıb ona. Təkfir olunmur elə adam. Onlar bu məsələni getirirlər, təkfir eləyirlər. Bu bir. Burada söhbət şeyx. Söhbət gedir əsli kafir olanlardan. Dəlillərdən şeyxin özü. Şeyx əgər bunu qeyd eləyibsə, şeyx özü məsələn elə yerlər var, küfür və s. söhbətləri var, orada təkfir eləmir. Cahil olduqlarına görə. Necə ki, deyir, Əhməd Bədavinin, Əbdülqadir Ceylənin qəbrinə ibadət eləyənlər təkfir eləmirəm. Cahil olduqlarına görə və onlara bəyan olunmadıqlarına görə. Əhməd Bədavi hələ Misirdə qəbri, ərəblər, onlara təkfir eləmir, ibadət eləyir qəbrə. Ona görə şeyx burada əslən kafir olanlardan gedir söhbət. Yəni, onları təkfir eləməkdən məsələsindən. İkinci məsələ, bu məsələni də bilmək lazımdır. Şəriət ki, məsələn, bəzi məsələlər var idi, küfür deyib, lakin ixtilafdır. İxtilaflı məsələlərə bu qaydanı gətirmək olmaz. Məsələn, namaz. Namazı tərk eləyən hökmü. Namazı tərk eləyən hökmü aydındır ki, ixtilafdır. Əhl-i sünnə vəl-cəmaa öz arasında ixtilafdır. Bir qismi kafir görür, dəlillər çatandan sonra, hüccət bəyan olunandan sonra bir qismi kafir görmür. Baxmayaraq, böyük günah sahibi olsa, təbii ki, bu hansı namaz qılmayana aiddir? O namaz qılmayana ki, fərzliyin qəbul eləyir. Sadəcə qılmır. Tənbəlliyindən, pensiyanı gözləyir, nəyisə gözləyir. Amma qəbul eləyir fərzliyin. Amma o ki, qəbul eləmir fəzliyin, lakin onu da bəyan olunandan sonra təkfir olunur hələ adam. Yəni, ixtilaflı məsələlərdə bu əsası gətirmək olmaz. Bu əsası sən ha vaxt gətirə bilərsən, kiməsə dəlil, kimi ki, bəli, əslən kafir olana deyir ki, mən onları kafir görmürəm və ya şübhə eləyirəm olan kafir olmağında və ya onlar da onların da düz sayırım əqidəsin. Onda bu qaydanı gətirirsən, sən belə olmaz, bu köfürdür, bəli, müsəlmanla kafirin arasında fərqlər var, imanda, peyğəmbərlərdə imanı bütün o. Nə lazımdır, ətrafında nələr var, hamısı o məsələlərdə. Aydınlıq, qardaşlar, yəni bu yəni incəlikləri bilmək lazımdır. Çünki xavariclər, təkfirçilər bu qaydanı götürüb, hətta namaz qılmayanı kim ki kafir görmür, bunu tətbiq edirlər. Hansı ki, əhlüsün nədə rəy var elə. Bu qaydanı gətirirlər ki, bəs qayda, belə əslən, bunun qayda olub-olmaq, əlim bu müzakirə yerdir. Lakin şeyx deyib buna rəhmə Allah, eyb etməz, düz deyil. Eyb etməz. Aydındır. Bu qədər. Bu qədər. Sonra şeyx rəhmə Allah, deməli, hökum məsələsindən danışır. وَمَنْ لَمْ يَحْكُمْ وَمَنْ أَنْزَلَ اللّٰهِ İnşallah qalsın gələn məclisimizə. Və səlamu aleykum və rəhmətullah və bərəkətuhu.